Bugün ölkəmizdə fəaliyyət göstərən dövlət xəstəxanaları, diaqnostika mərkəzləri kifayət qədər müasir tibbi avadanlıqlarla təchiz edilib, vətəndaşlar da sözü gedən səhiyyə ocaqlarında pulsuz müayinə və müalicə olunurlar. Amma bir çox hallarda insanlar özəl tibb müəssisələrinə getmək üstünlüyü verirlər. Qəza müalicə diaqnostika mərkəzinin həkim laborantı Murad Babakişizadənin sözlərinə görə mərkəzdə bir çox növ analizlər götürülür və günün tələblərinə cavab verən ən müasir avadanlıqlarla yoxlanılaraq xəstələrə düzgün cavab verilir. Qazax müalicə diaqnostika mərkəzi tək Qazax rayonuna yox, eyni zamanda yaxın rayonlara, Ağstafa rayonu, Tovuz rayonu, hətta bizə dializ şöbəsinə əlaqədar olaraq Gədəbəy və digər rayonlardan da bizim pasientlərimiz müraciət edir. Bizim laboratoriya müasir avadanlıqlarla təchiz olunmuşdur. Qanın klinik analizləri, ümumiyyətlə bir neçə klinik müayinələr, qanın biokimyəvi müayinələri, immunferment analizlər, hansı ki onlardan hormonlar, infeksiyalar, müayinələr yüksək səviyyədə aparılır. Ondan başqa qanın laxtalanma sistemi deyirik el arasında bu koagulometr, yəni bu tür analizlər bizdə aparılır. Sakinlər isə deyir ki, özəl klinikalarda analizlərin cavabları onları daha çox qane edir. Eyni zamanda xidmətin səviyyəsi də dövlət xəstəxanasından daha yaxşıdır. Nəvəm üçün gəlmişəm, qurda qarşı analizi verməliyəm. Yaxşı, inanıram ki, dəqiq müayinə eləyəcəklər, nəticələr dəqiq olacaq. Bax, dövlət xəstəxanaları da var, diaqnostikamız da var. Bax, orada necədir? Ümumiyyətlə müraciət eləmişsiniz ora, bax, orada cavab necədir? Bax, burada cavab. Yəqin buraya inanmışıq da, ona görə bura müraciət eləmiş. Başqa nə ola bilər ki? Özəl klinikalardan birində baş həkim kimi çalışan Turana Axındovanın sözlərinə görə, müəssisədə xəstələrə yüksək səviyyədə xidmət göstərilir və klinika analizlərin cavablarına tam zəmanət verir. Analizlərdən sonra xəstələrin ehtiyacı nəzərə alınaraq müayinəsi və müalicəsi aparılır. Laboratoriya müraciət edən pasientlərin qeydiyyat şöbəsindən keçərkən artıq onların bütün məlumatları qeydiyyat şöbəsindən avtomatik olaraq laboratoriyaya daxil olur və pasient laboratoriya qanalma şöbəsindən daxil olmadan əvvəl onun kodlaşdırılmış sistemdə analizlərinin tübləri hazırlanmış vəziyyətdə olur. Pasientlər tək-tək qəbul olunur və həmin kodlaşdırılmış tüblərə onların biomaterialları yığılır. Laboratoriya tam avtomatlaşdırılır şəklində olunur. Sərhəd bölgə olaraq çalışmışıq ki, ayaq uyduraq deyim ki, rayon səviyyəsinə uyğun olaraq pasientlərin bəziləri kənara gedə bilmirlər, uzaq bölgələrdən uzaqlara gedə bilmirlər. Ona görə çalışdığımız qədər biz vəsaitləri baha alsaq da, vəsaitə bəlli bir məbləğ qoyaraq bunu çalışdırırıq, işlədirik və xidmətlərin üzərinə əlavə pul qoymuruq. Bu da ki, yenə də deyirəm, öz sərhəd bölgəsi olduğu üçün öz pasientlərimizi göstərdiyimiz xidmətlərə uyğundur. Bəli, 2000-ə qədər analizləri biz burada götürürük və işləyirik. Ümumi deyim ki, hamıya lazım olacaq sidinumu müayinəsidir, böyrəklərin müayinəsi üçün 5 manat təşkil edir, tam yoxlanılır sidik müayinəsi. Hemoqrama ümumi qan analizatoru vasitəsilə yoxlanılır, 13 manat təşkil edir. Hormonlar 10 manatdan başlayaraq, minimal 10 manatdan, 9 manatdan başlayaraq mövcuddur. Biokimyəvi analizlərimizə yenə çox qısa bir məbləğ qoyaraq üzərinə xidmətlərimizə davam edirik. Çabır Məmmədov, Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Qazax. Düzgüyə bax.